بسم الله الرحمن الرحيم. إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله. أخذنا ولله الحمد والمنة ما يتعلق بطريقة السلف في حفظ القرآن. نعم، بسم الله والصلاة والسلام على رسول الله وعلى آله وصحبه أجمعين. وبعد، birinci dərs biz götürdük ki, sələflər Qur'anı necə əzbərləyərdilər. Onların Qur'an əzbərləməkdə olan metodunu öyrəndik. Və zəkərna ən hədə əl-mətn, mətn mübarək, fihi umur mühəmmə ləkül müslim. Həmçinin götürdük ki, bu mətn bərəkətli bir mətndir, xeyirli bir kitabçadır. Burada hər bir müsəlmana vacib olan, öyrənməsi vacib olan məsələlər var. Və ən hədə əl-mətn yəhtəvi alə əqsam sittə. Abu dedi ki, bu kitab 6 dənə qismə bölünür. 6 qismə özündə hatidir. Al-qism al-awwal ma yata'allaq bi tariqati as-salaf ma'a al-Qur'an. Birinci qism dedi ki, sələflərin Qur'anı necə əzbərləmə üsulu. Wa hadha walillahi al-hamd qad akhadhna fi ad-dars al-madi. Al-an na'khudh ma yata'allaq bit-tawhid wa ma yadd at-tawhid. Birinci bu birinci kitab dərsi götürdük. Gəldi indi ikinci qismi. Bu da tövhid və tövhidin ziddidir. Na'am. التوحيد لو يسألك إنسان ويقول لك لماذا ندرس التوحيد؟ نعم. توحيد hakkında gelsen kimse sual verirse ki niye biz tevhidi öğreniriz? من يقول لي لماذا ندرس التوحيد؟ Kim cevap verebilir? نعم. Çünkü Allah bunu bizim için buna göre bizi yaradıp لأن الله خلقنا لأجله. Günahların örtülmesi içindir. يكون كفارة للذنوب توحيد. لا يدخل الجنة إلا موحد. جنة يالنز توحيد أهل داخل الله. تكثير الحسنات وتكفير السيئات. نعم. يقول كمان تكثير الحسنات تكفير السيئات. ثم يقول طمأنينة. ترجم هذا. سببların çoxalması, günahların bağışlanmasıdır. والطمأنينة. قلب rahatlığı. وسبب لشفاعة النبي صلى الله عليه وسلم. في غمرة سلم شفاعتنا نائل olmak. دعوة الأنبياء والرسل عليهم الصلاة والسلام. في غمرلرين. Və nəbilərin dəvəti tövhidə olubdur. Hətta la nəqə fi şirk. Həmçinin tövhidə deyəni ki, şirkə düşməyək. Lənə ləu qalləkə insan, həl əntə muvahhid, təqul nəam, yəqul mə hədə təvhid, ləbud ən tərifə təvhid. Çünki kimsə səndən soruşacaq ki, tövhid nədir? Sən tövhid əhlisən, deyirsən, bəli tövhid əhliyəm. Deyəcək ki, onda tövhid nədir? Sən mütləq buna cavab verməlisən, bilməlisən tövhidin nə olduğunu. Hətta təməl bih. Çünki bilməsən, əməl edə bilməsən, bilməlisən ki, əməl edəsən. Və ləbud min mə'rifətə şirk, hətta üştənəb. Həmçinin şirki də bilməlisən ki, şirkə düşməyəsən. Lənə ləu səələk səəl, hələ əntə müşrik, təqul la, əudhu billəhə, ləs müşrik. Təb, mə huvə şirk? Ləbud tə'rifu. Nəam. Çünki səndən kimsə sənə desə ki, sən müşriksən, deyəcəksən, xeyr, əudhu billəhə, mən müşrik deyiləm. Deyəcək, o zaman şirk nədir? Səndən soruşanda bunu bilməlisən bunun cavabını. Fəttəvhid huvə ifradullah subhanə və tealə bimə ixtəssu bihi minə rububiyyə vəl-uluhiyyə vəl-əsmai vəl-sifat. Tövhid odur ki, Allah Azəvə Cəlləni rububiyyət, uluhiyyət və ad və sifətlər tövhidində, ona xas olan rububiyyət, uluhiyyət və ad və sifətlər tövhidində Allah Azəvə Cəlləni təkləşdirməkdir. İzən, mə hiyə qısamət tövhid? Tövhidin qısımları nədir o zaman? Qısamət tövhid ilə kəm qısım? Tövhid neçə qısma bölünür? Thəlathəti əqsam. Üç qısma. توحيد الربوبية وهو إفراد الله سبحانه وتعالى بأفعاله، إفراد الله سبحانه وتعالى بالخلق والملك والتدبير. Birinci tövhidin birinci qismi rububiyyət tövhididir. Bu da Allah Azəvə Cəlləni öz feillərində təkidləşdirməkdir. Yaxud Allah Azəvə Cəlləni yaratmaqda, idarə etməkdə və hər bir şeyə sahib olmaqda təkidləşdirməkdir. Əl-səni təvhid əl-uluhiyyə, təvhid əl-ubudiyyə, təvhid əl-ibadə və ifrad Allah subhanahu tealə bil-ibadə, bi-əfəal əl-ibad. İkinci növ, uluhiyyət tövhidi və yaxud ona ibadət tövhidə deyirlər, ubudiyyət tövhidə deyirlər. Bunun da tərifi nədir? Allah Azəvə Cəlləni qul öz əməllərində Allah Azəvə Cəlləni təkiləşdirir və yaxud Allah Azəvə Cəlləni ibadətdə təkiləşdirməkdir. Və kədəlik, əl-qism əl-thəlif, təvhid əl-əsmə və sifət, hu əfrad Allah Subxanə və Teala bi əsmai və sifəti. Üçüncü qism də ad və sifətlər tövhididir. Bu da Allah Azəvə Cəlləni adlarında və sifətlərində təkiləşdirməkdir. İzən, hədi ənva' əl-təvhid, əl-thələzə və ərrafnə əl-təvhid, nəam. Deməli, bu tövhidin üç növüdür. Və biz artıq buna tövhidi bildik. Yəni, tövhidin qısımlarını bildik ki, tövhidin qısımları nədir? Mə huvə l-İslam? İndi gəlir, İslamın tərifi nədir? Lənə qəd yəsələk səil, yəqul, hələ əntə müslim? Təqul, nəam, ənə müslim. Təyib, mə huvə l-İslam?
kimse senden soruşa bilər ki, sen müsəlmansan, deyəcəksən, bəli, müsəlmanam. Deyək, İslam nədir? هو الاستسلام لله بالتوحيد أن تسلم لله بأن تفرد الله سبحانه وتعالى بأنواع التوحيد الثلاثة نعم deməli İslam odur ki Allah'a birinci hissəsi nədir Allah'a tövhidlə təslim olmaq yəni tövhidin hər üç qisminlə Allah azza ve celle qarşısında təslim olmaq və الانقياد له بالطاعة المسلم لا بد يطيع ولا يعصي və Allah'a itayətlə boyun eğmek. Yani Müslüman gereği Allah'a itaat ediliye ona asi olmuyor. Ve el-bera'a min eş-şirk ve ahli tekun bil kalb ve lisan ve cevarih. Şirkten ve şirk ehlinden de uzak olmak ve bu da kalbinle, dille ve azalarla olur. İzin hâzâ huve l-İslam. İstislam lillâh bit-tevhid ve l-inqiyâd lehu bit-tâ'a ve l-bera'a min eş-şirk ve ahli. Demeli, tevhidin, İslam'ın tarifi nedir? Allah'a tevhidle boyun eğmek, İtaat Allah'a tevhidle teslim olmak, itaatle boyun eğmek, şirkten ve şirk ehlinden de uzak olmak. Naam, ma hiye maratib ed-din? Dinin mertebeleri neçedir? Kim diyor? Ed-din lehu maratib 3. Ve hiye naam. Dinin 3 mertebesi var. El-İslam ve'l-iman ve'l-ihsan. İslam, iman ve ihsan mertebesi. Ve kul mertebe leha erkan. Ve her mertebenin de öz rükünleri var. Fe erkanü'l-İslam 5. İslam'ın rükünleri 5'ti. الركن الاول شهاده ان لا اله الا الله اي لا معبود بحق الا الله معنى هذا ان كل ما عبد من دون الله فعبادته باطل والمستحق للعباده هو الله سبحانه وتعالى. Birinci rükünü لا اله الا الله'dır ve bunun da manası Allah'tan başka hak ilah yoktur demektir. Yani manası odur ki Allah'tan başka ibadet olunan her bir şey batildir. Onların ibadeti batildir. İbadete layık olan yalnız Allah Azze ve Celle'dir. İzin la ilahe illallah tequm ala rukneyn. La ilahe illallah kelimesi iki direk üzerinde dayanır. Ala kademeyn. Mesela. Mesela bir iki ayağı var yani. İki direği var. El nefi el kufr bit tağut qabla el iman billah. Birincisi tağuta küfür etmek. Yani inkar edirsen Allah'tan başka ibadet olunan her şeyi inkar edirsen sonra ise iman getir, tek Allah'a iman getirmek. La ilahe nafiyen cemi'i ma'bed min dunillah. La ilahe la ilahe diyende Allah'tan başka ibadet olan her bir şeyi inkar etmiş olursan. İllallah musbiten ibadeti lillah vahde la şerike leh. İllallah da diyende yani Allah ibadeti yalnız Allah azze ve celle'ye has etmiş olursan yani ibadete yalnız layık olan Allah azze ve celle'dir. Ve şehadet enne Muhammeden abduhu ve resuluhu La bud an najma' lin-nabiy sallallahu aleyhi ve sellem bayna al-ubudiyya wal-risala annahu 'abd la yu'bad aleyhi salatu vesselam laysa lahu shay' min khasa'is ar-rububiyya wa rasul aleyhi salatu vesselam la yukazzab. Naam. Muhammed Resulullah şahadeti ise özünde yani peygamber sallallahu aleyhi ve sellem Allah'ın resulü olduğunu şahadet etmek de özünde iki esas meseleni cem etmelidir. Yani hem peygamber sallallahu aleyhi ve sellem'in kul olduğunu hem de onun aynı zamanda Resul olduğunu. Yani o kuldu, ibadet olunmaz. Onun rububiyetten hiçbir payı yoktur. Ne yaratmır, ne ruzu vermir, ne evlat vermir. Bu kimi şeylere malik değil. Aynı zamanda o Allah'ın Resuludur, onu yalanlamak olmaz. Onun getirdiği bütün haberler doğrudur. Ve muktaza şehadet enne Muhammeden aleyhissalatu vesselam abdu ve resulü ta'atuhu fîmâ emr. En nuti'an nebi sallallahu aleyhi ve sellem fî kulli mâ emr bih. Muhammeden Resulullah şehadeti bizden 4 şeyi talep eder. Birincisi onun emrettiği her bir şeyde ona tabi olmak. Bu birincisi. Ve nusaddiq en-nebi sallallahu aleyhi ve sellem fi kul ma akhbara bih. Haber verdiği her bir şeyde onu tasdik etmek. Ve ictinab ma anhu neha ve zecer ay kul ma neha anhu en-nebi sallallahu aleyhi ve sellem muhazzara minh nec'alu fi janib ba'id anna ve nahnu fi janib akhar. Üçüncüsü Allah Resulü sallallahu aleyhi ve sellem'in yasak ellediği, qadağan ellediği her bir şeyden çekinmek. Yani o bir tarafta olsun sen başka tarafta tam uzak olmak o yasaklardan. وأن لا يعبد الله إلا بما جاء عن النبي صلى الله عليه وسلم أي لا نبتدع في دين الله نتبع ولا نبتدع. والله هذا يالنس peygamber sallallahu aleyhi ve sellem'in emrettiği kimi ibadet etmeye. Yani onun dininde onun dinine tabi olak, onun dininde bidat çıkartmayak. الركن الثاني من أركان الإسلام إقام الصلاة أي الاتيان بالصلاة تامة شروطها وأركانها واجباتها ولا تأتي بمبطل مبطلات الصلاة ولهذا قال الصلاة لم يقل الصلاة قال إقام الصلاة نعم
İslamın rükünlərindən ikincisi namazı iqamə etmək. Namaz, mücərrəd namaz yox, namazı iqamə etmək. Namazı iqamə etmək nə deməkdir? Namazı rükünlərinlə, vaciblərinlə, şərtlərinlə yerinə yetirmək və namazı batil edən şeylərdən çəkinmək. Yəni, mücərrəd namaz qılmaq deyil. Bu şeyləri haqqı ilə verməkdir. الثالث من أركان الإسلام إيتاء الزكاة أي دفع الزكاة لمستحقيها والزكاة إما زكاة مال أو زكاة بدن وهي زكاة الفطر. Üçüncü rükünü, dinin üçüncü, İslam'ın üçüncü rükünü zekat vermektir. Yani zekatı layık olan, haklı olan insanlara vermektir. Ve zekat da iki yere bölünür. Beden, malın zekatı, bir de bedenin zekatı. Malın zekatı bellidir. Bedenin zekatı da fitre zekatıdır. وصوم شهر رمضان. Dördüncü rükün Ramazan orucunu tutmak. وحج بيت الله الحرام لمن استطاع إليه سبيله. Beşinci de gücü yetenin Allah evini hac etmesidir. نعم هذا ما يتعلق بأركان الإسلام. Bu saydıklarımız İslam'ın rükünlerine bağlı meselelerdir. يبقى معنا أن لا إله إلا الله هي مفتاح الجنة. لكن هذا المفتاح لا يفتح إلا بأسنان. والأسنان هذه هي شروط لا إله إلا الله. يعني biz bilirik indi bir məsələ qalır. Bu da nədir? Biz bilirik ki la ilahe illallah cənnətin açarıdır. Amma elə bir açar yoxdur onun dişi olmasa. Elə deyilmi? La ilahe illallahın da bu açarın da la ilahe illallah açarının da dişi nədir? La ilahe illallahın şərtləridir. وهذه الشروط ذكرها العلماء رحمهم الله تعالى. Alimler bu şartları zikrediblər. من يذكر لي هذه الشروط؟ Kim bu şartları saya bilər? نعم. الشرط الأول العلم. ما معنى العلم في شروط لا إله إلا الله؟ Birincisi nədir? La ilahe illallahın birinci şartı elmdir. Yəni bu nə deməkdir? Elm dediyinə nəzərdə tutulur. هل العلم هنا هو ضد الجهل لا العلم هنا أي العلم بمعنى لا إله إلا الله نعم علم dedikdə burada لا إله إلا الله'ın mənasını bilmək deməkdir إذن الذي لا يعرف معنى لا إله إلا الله هذه لا تنفع لا إله إلا الله نعم kim ki لا إله إلا الله'ın mənasını bilmirsə ona لا إله إلا الله fayda verməyəcək yəni tələffüz edir amma bilmir nə deməkdir الثاني يقين اليقين ikinci yəqinlikdir لابد أن يفرد الله سبحانه وتعالى بأنواع التوحيد الثلاثة ويفرد النبي صلى الله عليه وسلم بأنه عبد لا يعبد رسول الله كذب عليه الصلاة والسلام ولا يمكن أن يشك 1% في التوحيد وفي الاتباع İkinci şərti yəqinlikdir, yəni o da şəkkin ziddidir. Yəni insan Allah Azə və Cəlləni tövhidin hər üç növündə təkləşdirir, hamısında təkləşdirir. Və Peyğəmbər s.ə.v-də Allahın qulu və rəsul olduğunu qəbul edir və bu məsələlərdə 1% olsa belə şəkk eləmir. Fələv şəkkə Hamısını yəqinliklə iman gətirir. Fələv şəkkə lə tənfə ilə iləhə illallah Əgər buna dinə lə iləhə illallaha şəkk eləyərsə, Allah Azəbə Cəllənin təkliyinə şəkk eləyərsə, ona o fayda vermir. Məsələn, insan etiqad edir ki, bəlkə Allahla bərabər başqası da var. Yəni, ola bilərmi? Yəni, qəlbinə bu şəkk gələrsə, artıq nədir? Lə iləhə illallahın faydası yoxdur. Nəam. İxlas. الإخلاص وضد الإخلاص الشرك فلا بد أن يخلص في قول لا إله إلا الله يكون يبتغي بلا إله إلا الله وجه الله سبحانه وتعالى لا يريد بها مراعاة الناس مدح الناس نعم üçüncü şərti لا إله إلا الله üçüncü şərti ixlasdır yani bu kəlməni deyəndə ixlasla deməlisiniz Allah Azə və Cəllənin üzünü istəyərək deməlidir insanların tərifi üçün deyil insanlar onu tərifləsin deyə O insanlara göstərmək üçün yox, sırf Allah rızası üçün bu kəlməni söyləməlidir. Fələv nəvə bi qavl la ilahə illallah, muraatən nəs, mədhən nəs, həttə yuqal anhu annu muslim, həzi lə tənfəu la ilahə illallah. Kim bu kəlməni sid görə, yəni ixlasla deməzsə, yəni insanlar ona müsəlman desinlər deyə, insanlar onu tərifləsinlər deyə söyləyərsə, ona o la ilahə illallah kəlməsi fayda verməyəcəkdir. Nəam. Məhəbbə. المحبة لابد يحب الله سبحانه وتعالى ولا يحب أحد مع الله. Dördüncü şərti sevgidir, Allah Azə və Cəlləni sevməkdir. Və Allah Azə və Cəlləni o şəkildə sevməlidir ki, Allah Azə və Cəlləni sevdiyi qədər heç kəsi sevməməlidir. Yəni onun sevgisinə bərabər heç kəsi tutmamalıdır.
طيب أين محبة الأنبياء والرسل عليهم الصلاة والسلام والملائكة والصالحين؟ ياخش سؤال يا ليش بس peygamberlerin salihlerin nebilerin insanların sevgisi harda kaldı? محبة هؤلاء تحت محبة الله، أحببناهم لأن الله سبحانه وتعالى أمر بمحبتهم. Onların sevgisi Allah'ın sevgisinden aşağıdadır. Allah'ın sevgisinden sonra gelir. Çünkü biz onları niye severiz peygamberleri? Yahut o salihleri niye severiz? Çünkü Allah azze ve celle onları sevmeyi bize emretmiştir. Eden tuhib Allah ve la tuhib ahad ma Allah. Demeli Allah'ı sev öyle sevmelisin ki onunla beraber hiç kimse o kadar sevmemelisin. Ve lev ahab rafa insan ve ja'ala mahabbatuka mahabbati Allah. Hadi la tenfa'u la ilahe illallah. Kim Allah'ı mesela Allah'la beraber başkasını Allah'ı sevdiği kadar severse ona la ilahe illallah'ın faydası olmayacak. ويحب كل من أمر الله سبحانه وتعالى بمحبته. فهمتن الله عز وجل أن أمر الذي هركس ده الله عز وجل أن سيفديه شن سيفير. الأنبياء والرسل عليهم الصلاة والسلام والملائكة والصالحين وكل موحد. والله عز وجل أن جندردي هر بير نبي ورسوله سيفير. الله عز وجل أن ملائكته سيفير. صالحلر وهر بير توحيد أهل سيفير سن. نية شو جل الله عز وجل أنلر سيفمايي سنا أمر يتمشتي. ويحب كل ما جاءت به الشريعة من الأحكام. Həmçinin şəriətdə gələn hər bir hökmü sevmək, şəriətdə gələn hökmlərin hamısını sevmək. Nəam. O bədə hal. Al-qabul la bud an yaqbal kul ma ja'at bihi şəriə'a və la yumkin an yurid şey. Nəam. 5-ci şərti qəbul etməkdir. Yəni şəriətdən gələn, şəriətimizdə varid olan hər bir şeyi qəbul etmək. Yəni heç bir şeyi rədd etmək olmaz, inkar etmək olmaz. Rədd etmək olmaz. Mütləq şəriətin gələn hər bir hökmünü qəbul etmək. Nəam. الصدق الصدق لابد أن يكون صادق في قول لا إله إلا الله لأن المنافق نسأل العافية والسلامة كاذب في قول لا إله إلا الله. altıncı şartı صادق olmak. Bu kelimenin diğerinde صادق olmak doğru demek. Yani bu kelimede yalan olmamak, yalancı olmamak, bunu yalandan söylememek. نعم. تسليم. والكفر بما يعبد من دون الله. وهذا قلنا لابد لا إله إلا الله فيها من ركنين كفر بالطاغوت قبل الإيمان بالله. نعم. طيب. Sonra bu şartlardan biri de Allah'tan başka ibadet olunan her bir şeye küfür etme. Yani tağuta ve onun ibadet olunan her bir şeyi inkar etme. Yani tevhidi yalnız Allah için etmek. فإن شك في الكفر بالطاغوت أو شك في تكفير من عبد الأصنام والأحجار والأولياء والصالحين والملائكة والأنبياء والرسل عليهم الصلاة والسلام فهذا لا تنفع لا إله إلا الله. مثلاً كم لا إله إلا الله Allah'tan başka ibadet olunana şek ederse ya ki onun ibadetinin batıl olmasına şek ederse veya kud onlara ibadet edenlere bütlere tahtalara kabirlere ibadet edenlerin kafir olmasına şek ederse artık ona لا إله إلا الله'ın faydası olmayacaktı. ثم الانقياد وضد هذا الترك اذا لابد ان ينقاد ويعمل بالشريعه. نعم. Sonuncu şartda boyun eğmekti. Yani heç nəyi bu şəriətdən tərk etməmək. Yani şəriətin gətirdiyi hər bir şeyə boyun eğmək. نعم. هذا والله اعلم ما يتعلق بشيء من شرح هذه الشروط اي شروط لا اله الا الله. نعم. Bu saydıqlarımız لا إله إلا الله شرطنا باغل مسألة. المرتبة الثانية من مراتب الدين الإيمان. دين المرتبة لرنا ikincisi إيمان. لابد في تعريف الإيمان عند أهل السنة والجماعة من أمور خمسة في التعريف. أهل السنة والجماعة ترى إيمانن تعريفنده مطلق beş tane şey cem olmalıdır. قول باللسان. دلنا تلفظ etmek. واعتقاد بالقلب. قلبنا اعتقاد etmek. وعمل القلب وعمل الجوارح. هم قلبنا هم ده بدن زلنا الأمل إتمي. يزيد بالطاعة وينقص بالمعصية. إطاعتنا أرتر عاسلينا أزالر. إذا لابد يقول بلسانه. مثل احتمال دليلنا تلفظ إتمالدير. ويعتقد بقلبه. قلبنا ده يعتقد إتمالدير. ويعمل بقلبه وبجوارحه. هم قلبي له هم ده بدن زلنا ona amel etmelidir. ويعتقد ان الايمان يزيد بالطاعه وينقص بالمعصيه. Ve itikad etmelidir ki iman itaatle artar,
asilihle de günahla da azalır. Fe iza kan yaqul bi lisani ve la i'taqid bi qalbihi fe hada munafiq nifaq akbar nifaq i'tiqadi fi d-dark al-asfal min an-naqis salafi selam. Eğer kim dilinle telaffuz edip kalbinle bunu İslam'a itikad etmezse demeli o münafıktır. Yani büyük nifak edirdi hansı ki Allah azze ve celle haber verir onlar cehennemin en alt katında olacaklar. Ve iza kan ya'taqid bi qalbi ve la yaqul bi lisani ve huve qadir al kalam sahih muafa fa huve ka immetil kufur ka iblis ve firavun ve abu cehl. Ama kim mesela kalbinle itikad edir bilir. Ama dilinle bunu telaffuz etmek istemir. Anlatsa ki o kadirdir söylemeye, dilinde bir eybi yoktur. Söyleyebilir ama söylemirse o da küfür imamları. Hazreti küfürün başında olanlarla olanlar kimidir? Necə ki iblis hakkı bilirdi ama söylemedi. Yahut Ebu Cehil, yahut Firavun bilirdiler ama söylemirdiler. Ve erkanel iman sitte. İmanın rükünleri altıdır. El evvel. أن تؤمن بالله والإيمان بالله يتضمن الإيمان بتوحيد الربوبية والألوهية والأسماء والصفات والإيمان بوجود الله. İmanın rükünleri altıdır. Birincisi Allah'a imandır. Ve Allah'a iman da özünde dört şeyi ahade edir. Allah'ın varlığına iman, Allah'ın rububiyetine iman, uluhiyet tevhidine iman, bir de ad ve sıfatlar tevhidine iman. ووجود الله سبحانه وتعالى دل عليه أدلة إجمالية أربعة. Allah Azze ve Celle'nin mevcutluğuna dedik ki dört tane, umum olarak dört tane delildi. El-aql, el-aql yestihil an yanzur fi hazel kevn ve l-intizam el-bedi' fih illa ve labud an yuthbit li hazel kevn khaliq vahid müdebbir subhanahu ve ta'ala. Her birinci delil nedir? Ağıldır. Ve her bir ağlı olan kes bilir ki bu boyda kainat bu intizamla hareket edirse mütlak bunun yaradanı var. O da Allah Azze ve Celle'dir. İnsan bunu ağlıyla derk edir. Her ağlı olan bunu derk edir. Ve kezalike الثani الحس yani yeş'ur bi vücudillah bima a'ta Allah subhanahu ve teala min havas. Ka'an yakun fi karb ve şidde. Ve yarfa idayla s-sema yukul ya Rab ferrica yecida tenferrica. Hâze delil mehsus melmus. İkinci delil hissi delildi. Histi. Yani bir insan bunu hissedir. Mesela insan olabilir bir çetinliğe düşür. Bugün herkesin başına gelen bir şeydi. Dua edersen ki ya Rabbi beni bu çetinlikten hilas edin. Allah Azze ve Celle seni hilas edir. Bu da ne de Allah Azze ve Celle'nin varlığına bir ispattı. Kâmen Nebi sallallahu aleyhi ve sellem ve ahad yed'u Allahümme gîthina ve nezzel el gîth. Hâzâ delil mehsus. Peygamber sallallahu aleyhi ve sellem gelirle deyle ki ya Resulullah dua edin. Yağış yağsın. Gözünde bulut olmur. Peygamber sallallahu aleyhi ve sellem dua edir. Yağış yağır. Thalith el fitre. Kul mevlud yulad al fitre. Yulad al islam. Naam. Üçüncü delil fitretti. Çünkü her bir insan doğulanda fitret üzerinde doğulur. Her bir insan İslam üzerinde doğulur. Arrabi'a şer' ve huve kethir. Bel la tehlu minhu aya kema kala ibnul qayyim rahimallahu teala ayet tevhid. Kul آيات القرآن فيها أدلة على وجود الله سبحانه وتعالى. Dördüncü de şer'i delillerdir ki Kur'an'da olan delillerdir ki diyecek İbn Kayyim rahimehullah diyor ki Kur'an'da öyle bir ayet yok ki o da Allah Azze ve Celle'nin varlığına delil olmasın. الثاني الإيمان بالكتب. İmanın ikinci rükünü kitaplara imandır. لابد أن نؤمن بجميع الكتب المنزلة من السماء ونؤمن أن كلام الله منزلة غير مخلوقة. İman getirmeli ki bütün kitaplar Allah Azze ve Celle tarafından nazil olup o hamısı Allah Azze ve Celle'nin kelamıdır. Ve Allah Azze ve Celle o kelamdan danışıp ve onların hiçbiri mehluk yaratılmış değildir. Ve enne Allah Subhanehu ve Teala enzele ma'a kulli rasulin kitab. Ve Allah Azze ve Celle her bir peygamberle kitap nazil etmiştir. Nu'min bi cemi'al kutub. Bütün kitaplara iman edirik. Ve nu'min bi ma'lemen Allah Subhanehu ve Teala min esmaiha. Allah Azze ve Celle'nin adını haber verdiği bütün kitaplara iman getiririk. Al-Qur'an ve Tevrah ve İncil ve Zebur ve Suhuf İbrahim ve Suhuf Musa aleyhissalatu vesselam. Demek Kur'an, Zebur, İncil, Tevrat ve Musa ve İbrahim aleyhisselamın sayfaları. Adını bildiklerimiz bunlardı. Ve Musa aleyhissalatu vesselam. Naam. Ve bima ca'a fiha min akhbar. Hemsin orada gelen bütün haberlere de iman getiririk. Ve bima ca'a fiha min
ahkam ma lam tunsakh. Yəni nəsx olub hökmü qaldırılmamış orada olan hökmlərə də iman gətiririk. Və bima ja'a fiha min ahkam ma lam tunsakh. Orada olan hökmlərə iman gətirir. O hökmlər ki, hansı ki hökmü qaldırılmamışdır. Wa anna al-Qur'an nasikh li tilka al-kutub. Quran da bütün o kitabların hamısını nesh edib. Buna da iman gətirməmiz lazımdır. Thumma ba'da hadha al-iman bil malaika alayhimus salam. İmanın üçüncü rükünü mələklərə iman gətirməkdir. Nu'min bi annahum alam ghaibi khalaqahum Allah min nur alam ghaibi yani la narahum. Na'am. İman gətirir ki, onlar qeybi bir aləmdə Allah azza ve celle onları nurdan yaratmışdır. Nu'min بأن الله سبحانه وتعالى جعل لهم أعمال إيمان getirir ki Allah azze ve celle onların her birine müeyyen ameller tayin etmiştir. Vasifat onların her birinin özünün vesfi vardır. La ya'sun Allah ma amarahum. O vesflerine onlar Allah'ın emirlerine karşı asi olmazlar, karşı çıkmazlar. Ve nu'min bima akhbara Allah subhanahu ve taala min akhbarihim. Hemsin Allah azze ve celle'nin bize haber verdiği onlar hakkında onlardan bize haber verdiği haberlerin hamısına da iman getirmek. Ve min esma'ihim mesel Cibril ve Mikail ve İsrafil. Adını haber verdiği meleklere de adıyla iman getirmek. Neyse ki Cebrail, Mikail ve İsrafil aleyhisselam. Naam. Ve nüthbet lil melaike arvah ve ashad ve uqul ve kulub. Biz meleklere deyirik ki meleklerin kalpleri var, ruhları var ve bedenleri var. Naam. El iman bil enbiya ve rusul aleyhimus salatu vesselam. İmanın dördüncü rükünü peygamberlere imandır. Nu'min bi annahum abid la yu'badun ve rusul la yukezzebun aleyhimus salatu vesselam. İman getirir ki onlar Allah'ın kullarıdır. Onlara ibadet olunmaz ve aynı zamanda Allah'ın peygamberleridir. Onları yalanlamak olmaz. Tekzip etmek olmaz. Ve Allah arsalahum ve ohha ileyhim ve ayadahum bil ayat. Allah azze ve celle onları göndermiş ve onlara kitaplar nazil etmiş, onları mucizelerle güçlendirmiş, onlara mucizeler vermişti. Ve annahum addul amana. Onlar Allah'ın gönderdiği amaneti yerine getirirler. Ve nasahul umme. Ümmete en yakışık şekilde nasihat ediblər. Ve cahadu fillah hakka cihadi. Allah yolunda hakkıyla cihad ediblər. Ve bellagu kul ma amaram Allah subhanahu wa ta'ala bi tebliği. Allah azze ve celle'nin tebliğine emrettiği her bir şeyi insanlara çatdırıblar. Ala akmel vecih. Bunu da hamısını en kamil şekilde ediblər. Ve anna evvel el enbiya Adem aleyhisselam. Nebilerin en birincisi Adem aleyhisselamdı. Ve evvel el rusul Nuh aleyhisselam. Peygamberlerin de birincisi Nuh aleyhisselamdı. Ve khatem el enbiya ve rusul Muhammed aleyhisselatu vesselam. Nebilerin ve peygamberlerin sonuncusu da Muhammed sallallahu aleyhi ve sellem'dir. Kul men iddia en-nubuwwa aw er-risale ba'de mawti'n nebi sallallahu aleyhi ve sellem fehu vallahi kazib ve kafir kufur akbar mukhrij min el-millah ve kul men yusaddiq hada fehu kafir mithlu. Kim peygamber sallallahu aleyhi ve sellem'den sonra nebilik veya resulluk iddia ederse o iddiasında yalancıdır ve kafirdir. Kim de onun peygamberine iman getirirse o da onun kimi kafirdir. Thumma بعد هذا الركن الخامس الايمان باليوم الاخر. İmanın 5-ci rükünü ahirətə iman gətirməkdir. يتضمن الايمان باليوم الاخر يتضمن الايمان بكل ما يكون بعد الموت. اذا لابد ان تؤمن بكل ما اخبر به الله واخبر به رسوله عليه الصلاه والسلام مما يكون بعد الموت. Ahirətə iman məsələsi, ahirət gününə iman İnsan öləndən sonra baş verən hər bir hadisəyə iman gətirməkdir. Yəni Allah Azze və Cəllənin və Peyğəmbər sallallahu əleyhi və səlləmin xəbər verdiyi, yəni insan öləndən sonra xəbər verdiyi bütün hadisələrə iman gətirmək axirətə imana daxildir. Min xurucir ruh. Məsələn ruhun çıxması. Və qabdül mələikə laha. Mələklər o ruhu necə çıxarırlar, necə götürürlər? Və yusəl fil qabr an al-usul al-thalatha. Qəbirdə 3 sualı necə soruşurlar? Mən rabbuk. Rabbin kimdir? Ve ma dinuk? Dinin nedir? Ve men nebiyyuk? Peygamberin kimdir? Thumma ba'da hadha al-ba'th ba'da al-maut. Ölenden sonra dirilmeye iman getirmek. Al-ceza ve al-hisab. Hesabı sorgu sağa çekilmek. Al-cenne, an-nar. Cennet ve cehenneme iman getirmek. Havzun nebi aleyhissalatu vesselam. Peygamber aleyhissalatu vesselam havuzuna iman getirmek. İzen al-iman bil-yawm al-akhir yetezammen al-iman bi-kul ma yakun ba'da al-maut. Demeli ahirete iman
insan öləndən sonra baş verən hər bir hadisəyə iman gətirməyə deyilir. Əs-sədis min ərkənil iman, əl-iman bil-qazai vəl-qadr. İman rükünlərindən altıncısı, qaza və qədərə iman gətirməkdir. Və yətəzəmmən əl-iman bi-məratib ərbə. Və bu da özündə dört mərtəbəni əhatə edir. Əl-ilm və huvə ən tü'min ənnə Allah subhanahu tə'alə alimə kullə şey və lə əqfə aleyhi şeyhun fil ərdi və lə fissəmə. Qədərin mərtəbələrindən birincisi odur ki, elmdir. Yəni Allah Azəbə Cəllə hər bir şeyi bilir. Yerdə və göydə olan hər bir şeyi bilir və Allah Azəbə Cəlləyə heç nə gizli deyil. Bu birinci mərtəbəsi. Əl-thəni l-kitabə ən tü'min ənnə Allah subhanahu tə'alə əmər al-qələm bən yəktub məqadirə kullə şey ilə təqum əs-səə. İkincisi qədərin ikinci mərtəbəsi yazmaqdır. Allah Azəbə Cəllə qələmə əmr etmişdi ki, qiyamətə qədər olacaq hər bir şeyi yaz. Əl-thəlif əl-məşiə vəl-iradə. للعبد مشيئة وإرادة لكن تحت مشيئة الله النافذة فما شاء الله كان وما لم يشأ لم يكن. Üçüncüsü istəy və iradədir. Allah Azəbə Cəllənin bir şey istəməsidir. Və insanın da iradəsi var. Allah Azəbə Cəllə qula iradə vermişdi, istəy vermişdi. Amma qulun iradəsi Allah Azəbə Cəllənin iradəsi altındadır. Allah Tala Quranda buyurur ki, aləmlərin Rabbi olan Allah istəmədikcə siz istəyə bilməzsiniz. المرتبة الرابعة من مراتب الإيمان بالقضاء القدر الخلق وهي أن تؤمن أن العبد مخلوق وأعماله مخلوقة مثله. قدر مرتبة لنا دورين سدى يرات مخت يعني سن إيمان يدرس إنك الله عز وجل هر بشيء يرات سدى وهر بشيء هم أزنه هم ده أعمالنا يرادان الله عز وجل لدر. نعم يبقى معنا المرتبة الثالثة وهي الإحسان. Sonra gelir dinin üçüncü mertebesi. O da ihsan mertebesidir. والإحسان ركن واحد. İhsanın da bir rükünü var cami. Və təhtə həzər rükün imma ibadət müşahədə, ibadət rəqbə və hübb və şəvq fəmə əndə Allah. Nəm. Bunun da altında, bu özü də iki yerə bölünür bu mərtəbə, yəni bu rükün. Birincisi, insanın elə bir ki, Allahı görürmüş kimi ibadət etməyi, yəni Allah Azəbə Cəllə rəqbətlə, sevgi ilə ibadət etməkdir. Yəni, əqvə dəfə, yədfə əl-əbd lil-ibadə. الرغبة والحب والشوق فيما عند الله كما قال النبي صلى الله عليه وسلم أفلا أكون عبدا شكورا. يعني sen ibadete aparan, ibadete sürükleyen, ibadete çeken ne olur? Allah Azze ve Celle'nin yanında olan, Allah Azze ve Celle'nin vaat ettiği nimetlerdir. Yani sen buna rağbet ederek, onu isteyerek sen bu ibadet edirsen. فإن لم تستطع الوصول إلى هذه المرتبة لا يمكن تخرج عن المرتبة الثانية عن المرتبة الثانية فإن لم تكن تراه فإنه يراك عبادة خوف وهرب وتسمى عبادة المراقبة. Əgər bu mərtəbəyə çata bilmirsənsə, heç olmasa ikinci mərtəbəyə çatırsan, bu da ikinci mərtəbəni mütləq yerinə yetirmən lazımdır. Bu da Allah Azəbə Cəllədən elbi ki, qorxar Allah Azəbə Cəllə əmr edib, onun əmrlərini yerinə yetirmək üçün yerinə yetirirsən və buna da necə ki, Peyğəmbər s.ə.v. hədisdə buyurur ki, Allahı görürmüş kimi ibadət elə, əgər onu bacarmasan, Allah səni görür kimi ibadət elə. Bədə hədə labud ən nəhzər minə şirk və nuhəzzir minə. Bundan sonra ikinci məsələ var, o da ki, şirkdən çəkinmək və şirkdən insanları çəkindirmək. Fəşşirk ənqəsim ilə qismən, şirk əkbar və şirk əsğar. Şirk özlüyündə iki yerə bölünür, böyük şirk və kiçik şirk. Fəşşirk əkbar müxric minəl millə. Böyük şirk insanı dindən çıxardır. Və şirk əsğar qeyr müxric minəl millə. Amma kiçik şirk isə insanı İslamdan çıxartmır. Və əzə mətə nəsəlləl-əfi və səlamə alə şirk əkbar fə xalid müxəllət xulud əbədi fin nam. İkinci fərq odur ki, böyük şirk edər insan ölərsə və tövbə etmə şirk edərsə və tövbə etmədən ölərsə əbədi olaraq cəhənnəmlikdir. Nəam. Və əzə mətə alə şirk əsğar nəsəlləl-əfi və səlamə yuəzzəb biqədri şirk thumma yədxul cənnə. Amma kiçik şirk üzərində ölən və tövbə etmədən ölən cəhənnəmə girir, amma orada əbədi qalmır. Yəni günahı miqdarında əzab olunur, sonra isə son dönüş yeri cənnətdir. La bud min ma'rifati ash-shirk al-akbar wal-asghar hatta la naqa fi. Mütləq insan böyük şirkin nə olduğunu və kiçik şirkin nə olduğunu bilməlidir ki, ona düşməyə. Wa nad'u Allah subhanahu wa ta'ala an yujannibana ash-shirk al-akbar wal-asghar. Allah dua edir ki, Allah azza ve celle bizi böyük şirkdən də kiçik şirkdən də qorusun. İza taba al-insan min ash-shirk sawa kan akbar aw asghar taba Allah alayh. Kim əgər böyük şirk edərsə və ya kiçik şirk edib bundan tövbə edərsə, Allah onun tövbəsini qəbul edər. Vəl işkal kullu l-işkal fil maut alayh. Ən böyük problem hardadır? İnsan şirk edir, bundan tövbə etmədən ölərsə. Əmsilə alə şirk əl-əkbər.
Mesela büyük şirket misallar. Dua gayrallah fima la kadir aleyh illallah. Yalnız Allah'ın kadir olduğu şeylerde mesela Allah'tan başkasına dua edip ondan istemek. Talab el veled. Mesela Allah'tan başkasından evlat istemek. El rizq. Allah'tan başkasından ruzi istemek. İnzal el gayz. Allah'tan başkasından yağış yağdırmak istemek. Ev sarf şey min el ibade li gayrillah. Ya ibadetin her hansı bir növünü Allah'tan başkasına etmek. Kessalâ ve siyâme ve haccâ ve zekâ. Mesela namaz, oruç, zekat, her kim ibadetleri Allah'tan başkası için etmek. At-tavaf havlel kubur. Kabirlerin etrafında tavaf etmek, dolanmak. Az-zabh li gayrillah muhabbeten ve ta'zîmen kez-zabh li ashabil kubur, az-zabh lil cin. Mesela kabirlere ya da cine ona severek ve onu tazim ederek onların yanında kurban kesmek, kabirlerin yanında kurban kesmek. Yu'azzim ashabil kubur ve yezbah lahum ve yakhaf minhum kema yakhaf min Allah. Naam. Necə ki, qəbirlərin yanında qurbanı ona görə kəsir ki, necə onlardan, Allahdan qorxduğu kimi onlardan qorxur. Məhəbbət qeyrillah yuhibb qeyrallah məhəbbə musavi li məhəbbətillah. Və yaxud Allahdan başqasını Allahı sevdiyi qədər sevir. Əv yuhibb ənnid əksər min məhəbbətillah. Və yaxud Allahdan başqasını daha betərinə də Allahdan başqasını Allahdan daha çox sevir. Hadi əmzəl alə şirkəl əkbar. Bunlar hamısı saydıqlarımızın hamısı nədir? Böyük şirkə misallardır. Əmzəl alə şirkəl əsğar. O ki qaldı kiçik şirkə misallara. Əl-həlif bi qeyrilləh. Məsələn, Allahdan başqasına and içmək. Yəhlif bin nəbiyyə s.ə.v. Məsələn, Peyğəmbərə and içmək. Yəhlif bil əmanə. Yəni, əmanətə and içmək. Yəhlif bi turbət və qabr el-əbbə vəl-cəd əv bi rəs əv bi lihyət el-əbbə vəl-cəd. Məsələn, atanıya, babaya and içmək. Məsələn, onların qəbrinə and içmək. Onun görünə and içmək, məsələn. Əv yəhlif bil-qəvmiyyə. Yaxud nəslinə and içmək. Qavul mə şə Allah və şəyt. Həmçinin kiçik şirkə misallardan biri də demək ki, Allah və sən istədin oldun. Sən istədin deyə belə oldu. Nəm. İ'tiqad mə ləm yəcəl Allah subhanahu wa ta'ala səbəb səbəbə. Həmçinin kiçik şirkə misallardan Allah azə və cəllərin səbəb etmədiyi şeyləri səbəb götürmək. Bu da nədir? Kiçik şirkdir. Kən yuallıq, məsələn, rəsəl-thəvr, əyni-l-ziəb, əl-həfir, əl-nə'l-qadimə, tarat-əs-siyarat və qul cəalə Allah subhanahu wa ta'ala li dəfə əl-əyn. Məsələn, öydən göz muncuğu asmaq, nal asmaq, təkər asmaq, köyünə təkər ayaqqabı asmaq, üzəri asmaq. Bunlar nədir? Yəni, eytiqat edilir ki, bunu Allah azə və cəllə səbəb edir. Yəni, Allah azə və cəllə onları səbəb etməyib, Allahın səbəb etmədiyini səbəb etmək nədir? Bunlar hamısı kiçik şirkdir. الرياء من الشرك الأصغر يرائي بالعمل يعمل ويعبد العبادة لكن يريد بهذه العبادة مدح الناس ومرآة الناس. مثلا bunlardan biri de nedir? Kiçik şirk misallardan riyadır. Riya nedir? Yani ameli edirsen Allah için namaz kıl ama aynı zamanda insanlara gösterirsen, insanların tarifini istersen, namazını güzelleştirirsen ki desinler ne güzel namaz kılır. Veya her hansı ibadetini edirsen ki insanlar seni tariflesin. أعاذنا الله وإياكم من الشرك الأكبر والأصغر وأسأله سبحانه وتعالى أن يميتنا على التوحيد والله أعلم وصلى الله على النبي محمد وآله وصحبه وسلم الله تعالى istəyirəm ki Allah Teala bizi şirkin böyüyündən kiçiyindən qorusun və bizi tövhid üzərində olan qullarından eləsin subhanallahi ve hamdihi şədən la ilaha illallah estağfuruka ve töbə